Azərbaycanda 5-ci dalğa başlaya bilər. Əhaliyə xəbərdarlıq edildi. Ətraflı videoda. Xəbərə keçməmişdən öncə kanala abunə olmağı və bəyənməyi unutmayın ki, xəbər hər kəsin qarşısına çıxsın. Öncədən təşəkkür edirəm. Gürcüstan, Rusiya, o cümlədən Türkiyədə yoluxma statistikasına baxanda 5-ci dalğanın başladığı hiss olunur. Qonşu ölkələrdə bu cür yoluxma sayı müşahidə olunursa, Azərbaycanda da 5-ci dalğa ola bilər. Bu sözləri Axar Azı, həkim infeksionist Nicat Əzimli deyib. Bu ölkələrlə Azərbaycan arasında sıx gediş-gəliş var və vaksinasiya səviyyəmiz həmin ölkələrdən yüksək deyil. Lakin hazırda təşvişə düşməyə də gərək yoxdur. Ən yaxşı yol deyildiyi kimi, gigiyenik qaydalara ciddi əməl etmək, sosial məsafə saxlamaqdır. Vaksinasiya aparılmadığı üçün uşaqlar arasında yoluxmanın sürətlə artma ehtimalı var. Xüsusən təhsil müəssisələrinin açıq olması yoluxma sayını artıra bilər. Başqa ölkələrdə vaksinasiya yaşı aşağı salınıb. Hələ ki, bunun heç bir əks təsiri özünü göstərməyib, deyə həkim bildirib. Nicat Əzimli qeyd edib ki, hazırda Azərbaycanda mövsümi qrip virusu yayılıb. Adi qripə yoluxanlar koronavirus şübhəsi ilə bizə müraciət edirlər. Oxşar simptomlu infeksion xəstəliklərin differensial diaqnostikası var. Hər xəstəlik nə qədər oxşar olsa da, fərqli cəhətlər də mövcuddur. Müayinə metodları ilə də bunu dəqiqləşdirmək olar. Əlbəttə, əvvəlcə həkimin müayinəsindən sonra bunu ayırd edirik. Əgər şübhəli məqam varsa, kimsə özündə şübhəli simptom müşahidə edərsə, dərhal həkimə müraciət etməsi lazımdır. Kanal Time olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.